bəzi qidaların hazırlanmasında haritonlarla həşəratdan istifadə olunur. Qırmızı rəngli qidaların tərkibinə böcək qanı qatılır. Vətəni Cənubi Amerika olan qırmız böcəklərindən meyvəli yoğurt, dondurma, içki, krem və s. məhsullar hazırlanır. Karmin böcəyinin əzilməsi ilə əldə olunan maddə qidaların rənginin canlı olmasına kömək olur. Həmçinin, bu maddə dodaq boyalarının hazırlanmasında da istifadə olunur. Qeyd edək ki, mütəxəssislər bu maddənin süni qida boyalarına nisbətən daha əlverişli olduğunu və insan sağlamlığı üçün heç bir risk daşımadığını bildirirlər.